Ermənistanın baş naziri Nikol Paşinyan Qərbi Azərbaycan icmasının Ermənistan hökumətinə müraciəti ilə bağlı sualı cavablandırarkən deyib ki, Naxçıvan erməniləri Ermənistan hökumətini öz qanuni hüquqlarının həyata keçirilməsinə mane olduğuna görə qınayırlar. Həmçinin Nikol iddia edib ki, Naxçıvanda erməni tarixi mədəni irsi məhv edilir. Bütün əsr boyu məcburi ermənisizləşdirmə siyasəti aparıldı və bir müddət sonra orada bir nəfər də olsun erməni qalmadı. Baş nazir Bakı, Sumqayıt, Gəncə və digər Azərbaycanlı yaşayış məntəqələrindən erməni əhalisinin kütləvi deportasiyasını da xatırladaraq iddia edib ki, Ermənistanda heç vaxt zorla köçürmə və qovulma prosesi baş verməyib və onlar güya öz xoşları ilə gedirlər. Düzdür ki, o siyasi vəziyyət buna təsir göstərib, amma heç bir qovulma olmayıb. Paşinyanın xüsusən də Naxçıvanla bağlı iddiaları isə diqqət çəkir, bəs bununla bağlı siyasilər nə düşünür? Əslən, Naxçıvandan olan müstəqil siyasətçi Binyamin Qəmbərli Bakı xəbərə bildirib ki, ermənilərə dəfələrlə müxtəlif səviyyələrdə bu saxta tarixlərindən niyə imtina etmədikləri ilə bağlı suallar verilib. Hər dəfə də ermənilər belə sualların qarşısında çıxılmaz vəziyyətdə qalıb. İndi də həmin addımları Naxçıvanla bağlı atmaq istəyirlər. Naxçıvanın tarixən Türk Oğuz yurdu olduğuna heç bir şübhə yeri yoxdur. Hətta Dədə Qorqudda Naxçıvanın bir neçə bölgəsinin adı çəkilir. Ermənilərin Naxçıvan iddiası ilə ortaya çıxması suyu bulandırmaqdan başqa bir şey deyil. Onlar Azərbaycan dövlətinin siyasəti qarşısında duruş gətirə bilmədikləri üçün belə saman çöplərinə əl atırlar. Çar Rusiyası Azərbaycanın kuzeyini işğal edəndən sonra Naxçıvanın bir çox kəndlərində ermənilər yaşayıb. Amma onlar kompakt şəkildə məskunlaşmışlar. Ermənilər Azərbaycanın yalnız Qarabağ bölgəsində nisbətən kompakt yaşayıblar. Bu da 20-ci əsrin əvvəllərinə təsadüf edir. Ermənilərin Naxçıvana qarşı irəli sürdüyü iddiaların isə heç bir tarixi əsası yoxdur və erməni faktoru bu torpaqlarda ancaq rusların gəlişindən sonra 1828-ci ildən sonra meydana çıxıb. Rusiya sərhəd bölgələrini özünə xristian çoxluğu yaratmaqla həm də sosial dayaqlarını gücləndirmə niyyətində olduğundan bu addım atıb. Biz ancaq cavab xarakterli tədbirlərdə fəal oluruq. Ermənilər bir iftiraya əl atanda onlara cavab verməklə kifayətlənir. Amma öz həqiqətlərimizi dünya ölkələrində çap etdirib beynəlxalq ailənin qəbul etdiyi dildə filmlər çəkib nümayiş etdirməliyik. Bakıda erməni kilsəsi hazırda da yerində durur, dağıdırmıyır. Lakin İrəvanda olan qədim məscidlərin hamısı darmadağın edilir. Ermənilərin işğalı altında olan ərazilərdə tarixi mədəniyyət abidələrinin əksəriyyəti yerizinə silinir. Ermənilər ilk növbədə buna cavab verməlidirlər. O ki, qaldı xristian abidələrinin bir hissəsi, onlar alban abidələridir ki, onların ermənilərə heç bir dəxli yoxdur. Bu, ermənilərin mədəniyyət müxtəxurluğudur və digər xalqların yaratdığı mədəniyyətə sahib çıxmaq cəhdidir.